Müsailə gəlsin. 6 uşağını tanımadığı bir qadının üstünə atıb gedən ana. Mən uşaqlarımı götürməyə gəlmişəm. Bə o uşaqları qoyub o TikTokda diləndirəndə hardaydın? Hə? Mən işdə. Sən xəbərin var mı ki, sənin uşaqlarına pul yığılırdı TikTokda? Vallahi nə bilim. Hara aparacaqsın uşaqları? Evə. Hansı evə? Qaldığım evə. Aparıb atacaqsan, qalsın tanımadığın bir qadının yanında. Niyə atıram ki, onların yanında? Qoyaq dövlətin müəssisəsinə də. Yox, hoş gedim xanım. Sən xəbərin oldu ki, anan da dedi ki, qızımın əlindən uşaqları alır. Müsailə, uşaqların atası kimdir? Onun xəbəri varmı ki, uşaqları TikTokda orada burada diləndirilir? Yox. İndi sən nə ixtiyarla onda gəlmirsən uşağı aparmağa? Biz uşaqların atasını da istəyirik. Bəlkə ata gəlib uşaqlarını aparıb özü baxacaq. Yox, mən uşaqları özüm saxlayıram. Bu 6 uşaq 2 kişidəndir? Yox, 4 dənə uşaq birinci yoldaşımdan da, 2 dənə uşaq da ikinci yoldaşımdan. İndi o ikinci yoldaşım baxır uşağa? Anası gedib gəlir, bacısı gedib gəlir. Yəni baxırlar, düzdür? Baxırlarsa uşağı niyə diləndirirsiniz? Günlərdir ki, xəstəxanada müalicə alırdılar, mən yerləşdirmişdim uşaqları. Bu vəziyyətdə qoyub getmişdin uşaqları. Uşaqlar yaranın içində idi. Uşaqların atasının adı nədir? İlşad. Soyadı nədir? Bu uşaqlar mənim familiyamla gedir. Bəs uşaqlara soyadı verməyib ata? Bir dənə İlşad gedir adı. Neçə il yaşadın İlşadla? Nə bilim, məsələ bir... Bilmirəm valla, mən məktəbə getməmişəm. Hacıyev İlşad İbrahimoğlu. Artıq Rusiyadakı, deməli, Müsailənin anası bizə şəkil göndərdi. Qızında yoxdur, amma qaynanada var. Müsailə, mən səni çıxardıram. Sənə bu uşaqları verə bilmərəm. Dikir mənim nəvələrimi qızıma vermə. Mənim anam deyil. Bəli, sənin anan dedi. Olsun, nə deyim də? Çünki öz illərlə mənə atıbdır. Bir də sinəsinə, yaxasına çəkmədi. Öz atıb gəlmişdir, mən də balalarımı atım. Uşaq sənə verilməyəcəkdir. Xoş gələm xanım, uşağını atmıyor. Bu dəqiqəm də gəl uşağını apara bilər. Bəli, elə uşağını at aparsın. Sənə verməyəcəyim.